Salam, hər vaxtınız xeyir. Bu günləri sizlərlə dadlı, ləzzətli, görünüşü göz oxşayan şişdə toyuğun sinətindən kebab, bulqur plov və fri hazırlanmasını bölüşürəm. İlk əvvəl toyuğun sinətini hazırlayırıq. Böyük bir qaba 5 xörək qaşığı qatıq. 1 dolu xörək qaşığı biber tomatı, 4 xörək qaşığı duru yağ, üzərinə kimyon, istiot, qara istiot, duz, pul biber, kəkli otu, nane qurusu və 2 diş sarımsaq. Yaxşı-yaxşı qarışdırırıq. Qarışım tam həll olunandan sonra üzərinə kub-kub doğranmış toyğun sinəti 1 kilogram əlavə edirik həmin o sosa. Yaxşı-yaxşı qarışdırırıq. Tam qarışandan sonra üzərini örtüb 2 saat soyuducuda saxladıram. Bu arada yağı dağ eləyirəm. 2 stakan yarım yuyulmuş bulqur. Yağa əlavə edib qovururam. 1-5 dəqiqə. Qovrulandan sonra üzərinə duz və su əlavə edirəm. Bişirirəm. Tam qaynara düşəndən sonra vamotda dəmə qoyuram. Pomidorları doğruyuram. Şirin biber. Şişə taxırıq. Toyğun sinəti. Pomidor. Təkrar toyğun sinəti. Biber. Təkrar toyğun sinəti. Sıralama ilə belə şişə yığıram. Bunlar gördüyünüz kimi taxta şişlərdir. Marketlərdə var. Bulqurum artıq dəm alır. Soba listinə yağlı kağız sərib. Kebabları sırayla düzürəm. İstəyə görə acı biber də kənarına qoya bilərsiniz. Yarım armudu stakan duru yağ üzərindən gəzdirirəm. Sobada 200 dərəcədə bişirirəm. O bişərkən mən friləri qızartdım. İndi isə süfrəyə verməyə hazırlayıram. Taxtaları qoymuşam, üzərinə lavaş sərirəm. Bulquru yığıram. Bəh-bəh, kebablarım göz oxşayır. Onları da yanına serviz edirəm. Ən sevimli, uşaqlarımın belə sevdiyi qırmızı soğan, cəfəri və sumaq qarışımı, limon, xiyar, zövqə görə bəzəyə bilərsiniz. Və fri. Vişne soku da əlavə etdim. Budur. Artıq mənim yeməyim hazırdır süfrəyə verməyə. Sizlər də bəyəndinizsə bəyən düyməsinə basmağı
yaxınlarınızla bölüşməyi və yorumlarınızı yazmağı unutmayın. Sizlər dəyərlisiniz mənim üçün. Hələlik.